olsun değerli izleyicilerimiz. Yine ben Narınç Vəliyevanın təqdimatında qonağım var, verilişim artık efirdədir. Biz güzel bayram olan Novruz bayramımızı artık ayın 20-si yola salsaq da hələ bayram əhval ruhiyyəsindəyik. Hələ bayram buraxılışlarımız devam edir. Bugün de bir-birindən maraqlı ve çok değerli qonaqlarımız var. Artık elimiz, obamız uğurla 4 çərşənbəmizi, Novruz bayramımızı elə yola saldı. Artık bahar xalqımıza, vətənimizə, Azərbaycana öz qədəmlərini qoydu. Və mən bu münasibətlə bir daha hər birinizi təbrik edirəm. Qoy hər dəfə həyatınızda bax belə bahar təravətli, gözəl günlər yaşayasınız, əziz xalqım. Hər birinizə sülh əmin-amanlıq arzu edirəm. Arzu edirəm ki, hər bir qapıda hər zaman bayram olsun, şənlik olsun, yurdumda hər zaman sülh və əmin-amanlıq olsun. Daha qədim dövrlərdən, elə maldarlıq dövründən, daha bizim eradan əvvəl çox qədim Azərbaycanda da Novruz bayramını hər zaman təntənəli qeyd etmişik və hər zaman da təntənəli qeyd edirik. Demək olar ki, bütün çərşənbələrimiz, su çərşənbəsi, yel çərşənbəsi, tonqal çərşənbəsi, bir də elə bizim son çərşənbəmiz olan torpaq çərşənbəmizdə çox uğurla qeyd etdik. Hər birinin öz mənası, öz axarı vardır. Bütün çərşənbələr xalqıma düşərli, uğurlu olsun deyirəm. O çərşənbəsi bildiyiniz kimi 7-dən 77-yə hər kəsin həsrətlə gözlədiyi, həyəcanla gözlədiyi bir çərşənbədir ki, hamı istəyir ki, bax elə qonşular, qohumlar yığılsın, tonqal üstündən tullansınlar, elə öz bütün ağrılarını, acılarını elə o oda buraxıb geçsinlər. Və mən bu münasibətlə elə hər kəsi təbrik edirəm. Qoy hər zaman su kimi əziz olsun xalqımız. Bütün dərdi bəlası elə tonqalda yanıb geçsin. Bir də ki, torpaqlarımız hər zaman oyanıq olsun. Torpaqlarımızda hər zaman məhsullarımız bol olsun. Əgər məhsullar bol olsa, Azərbaycan xalqımız da hər zaman gözəl, şən, firavan yaşayar. Və mən buna xalqımı arzu edirəm və deyirəm ki, bir daha bayramınız mübarək olsun. Bugün deyirəm mənim bir-birindən dəyərli qonaqlarım var. Artıq istərdim ki, gəlim qonaqlarımın təqdimatına, sizlərə onları təqdim edim. Bugün qonağım. Azərbaycanda bir yarışma var idi ki, hər kəsin dilində əzbər idi bu yarışma. Bu xanım orada çox sayılıb, seçilən performansı ilə, hərəkətləri ilə, mahnıları ilə, mahnı seçimləri ilə hər zaman fərqlənirdi. Təbii ki, bu kimdir? Bizim gözəl səsi, gözəl performansa malik olan hər zaman toylarımızın bəzəyi, toylarımızı belə deyək də. Sulayır da, meydan sulayır bu xanım İlahə Aslanovadır. Xoş gəlmişsən İlahə. Təşəkkür edirəm sənə. Elə öz dəyərli vaxtını ayırmışsan, gəlmişsən. Necəsən İlahə? Çox sağ ol, necə olmalıyam? Sənin yanında həmişə mənim əhvalım həm gözəl olur, həmişə özümü sərbəst, necə deyim, doğrudan da öz evimdəyəm. Vallahi düz deyirəm amını. Çox sağ olun Arıc, məni yenə dəvət etdin, rəva bildin, məni verilişinə çağırdın. Mən çox qurur duyuram. Doğrudan, sən mənə hər dəfə zəng vurub məni verilişinə çağıranda mən çox sevinirəm. Çünki canım, ciyərim, istədiyim xanımın verilişinə gəlirəm. Doğrudan da, vallahi düz deyirəm, reytikli bir. Partladırsan da, doğrudan partladırsan. Haralardan baxmırlar, tamaşaçılarımız, valla düz deyirəm. O qədər mənə zəyinlər gəlir ki, Narınç xanım gedir, aparacılıq eləyir, başqa toylara gedir, tədbir. Drama nə danışdı, elə bu Narınç xanımlıqdır da. Valla düz deyirəm. Heç də yanılmaz xanımlarımız toylarına Narınç xanımı dəvət etsələr, super. Super, super. Vallahi deyəcəksiniz ki, laxam, çox sağ olun ki, Narınç xanım mənə yəni rəva bildiniz, məni toyuma dəvət etdiniz. Xanımlar, elə bu andan götürün telefonlarınızı, Narınç xanımın nömrəsini yazın və inşallah İlahənin bir yerdə dəvət edin, təbii ki. Siz alar. Və Azərbaycan xalqımın bayramını təbrik edirəm. İnşallah bu il bizə uğurlu olsun, düşərli olsun. Necə deyim, ruzu bərəkətimiz bol olsun. Ən birinci Allah bizə can sağlığı versin. Valla mənim ən gözəl neymətim can sağlığımdır. İstəyirəm ki, mənim canım salamat olsun. Allah bütün balaları qorusun və içində sənin də bir gilə qızıvı Allah necə edim, toyunu qismət eləsin sənə. Və buradan deyirəm ki, dəyərli xanımımızı, Mehriban xanımın bayramını təbrik edirəm. Dəyərli prezidentimizin, hörmətimizin, bizim başımızın böyüyünün təbrik edirəm. Neçə bir illərə sıxsın, bax, bizə gözəl bax günlər bəxş edib. Sağ olsun, siz də sağ olun, Narınç xanım.
Təşəkkür edirəm. Çox sağ ol İlahə, dəyərli və gözəl sözlərin üçün. Və bizim digər qonağımız isə Təhraz müəllimdir, hansı ki elə bayramımızı Lerik şəhər rayonunda qeyd edib, artıq üst tutub gəlib, yenidə qonağım var verişdən. Çox xoş oldu, xoş gəlmişsiniz. Bizim gözəllər gözəli, Dürdanə xanımımız, gözəl ürəyi olan, gözəl səsi olan, hər zaman xalq mahnılarını seçir Dürdanə. Elə o cürdə artıq tanınıb, yaddaşlarda qalıb. Dürdanə xanımı mən çox sevindim verilişimdə bugün görməyimə, çünki elə demək olar ki, yazın bu gözəl ilk günlərində. Mənim digər qonağım isə mənim çox dəyər verdiyim və mənə hər zaman dəyər verən nəfəs alətlərinin mahir ifaçısı, çox gözəl sənətkar, demək olar ki, jurnalistlərin dostu, telaparıcıların dostu Zahid Qubadlı. Xoş gəlmişsən Zahid, bir daha bayramın mübarək olsun. Və bugün mənim digər qonağım isə çox gözəl səsi olan, çox gözəl sənəti olan, hər zaman mənim verilişlərimdə reytingləri qırıb keçən İlham Xanhüseynoğlu. Xoş gəlmişsən, bayram mübarək İlham. Və mən istərdim ki, elə verilişimizin açılışını İlahə xanımdan edək. Gözəl mahnılarından birini seçsin, bizim üçün ifa etsin. Hər kəsində evində bayram əhval-ruhiyyəsi elə yenidən oyansın. Buyurun, dinləyin. Bir mahnıdır. Mən elə bunu tək sənin ifanda eşitmişəm, çox da bəyənmişəm. Təşəkkür edirəm İlahə bu gözəl mahnıya görə. Və İlham, artıq gəl. Sənin o bir xit mahnın var.
Mən sənə deyirəm ki, onu bütün verilişlərdə oxu. Çünki həqiqətən də çox gözəl bir mahnıdır. Xoş gəlmisən. Çox sağ olun Arınç xanım. Mən də təşəkkür eləyirəm sizə ki, yenə də bizi çağırmışsınız bu bayram verilişinə. Bir daha bizim azərbaycanlılarımızı bayram günü münasibətinə təbrik eləyirəm. Bax, gözəl günlər arzu eləyirəm hamıya. Və mən çox xahiş edirəm ki, bir icazə verəsiniz, mən buradan dəyərli dostlarımı salamlayayım. Rusiyada yaşayan dostlarım var mənim. Kaliningrad şəhərinə buradan salamlar göndərirəm. Leningraddda yaşayan dostlarıma, Moskvada yaşayan dostlarıma, Kiyev şəhərində yaşayan dostlarıma, Xarkovda yaşayan, Moskvada, Türkiyədə, Amerikada yaşayan daimi buradan salamlayıram. Olan hamısının bayramlarını təbrik edirəm. Neçə belə bayramlar keçirirsiniz, sizlə hamılıqla bir yerdə. Çox sağ olun. Təşəkkür edirəm. İlham, bayramı kiminə keçirdin, harada keçirdin? Bayramı təbii ki, öz ailəmlə, öz atamla, anamla, bizdə belə bir şey var ki, yəni hamı da elədir. Yəni, bu bayram günündə gərək gedib öz valideynlərini yoxlayasən, onları bir bayramlarını təbrik eləyəsən, küsürlər barışmalıdır. Yəni, bayram günü hələ də biz ayın 30-una qədər bax belə sevinclər davam edəcək inşallah. Bayramımız mübarək olsun. Təşəkkür edirəm İlham, çox sağ ol. Və birazdan mən sualımı sizə təqdim edəcəm. Və bildiyiniz kimi mənim verilişimdə qonağım var da artıq viktorinalar keçirilir. Əgər sualın cavabını kim tapsa, sonra da gərək hədiyyəsini tapa və onu qazanam. Elə sponsorlarımız Envaldo Modern Mağazla Şəbəkəsinin Salyan filialından, Fidan VIP Gözəllik və Gənlik Butikindən dəyərli hədiyəm olacaq qonaqlarıma. Amma sualın cavabını mütləq şəkildə tapmalıdırlar. İndi mən artıq İlhamın ifasından sonra sualımı səsləndirəcəm. İlhamın o gözəl ifasını, o gözəl mahnısını, hansı ki hər zaman toyların bəzəyidir və artıq bütün insanlar bilsin ki, bu İlham Xanhüseynoğlunun mahnısıdır və çox gözəl də özü ifa edib, gözəl də aranjuman etdirib və elə bu mahnıda ona xeyirlər, uğurlar arzu edirik və mən ümidvaram ki, elə də olacaq. Buyur İlham.
yenə də deyirəm, bu mahnı mütləq bu ilin xitinə çevriləcək. Dəyərli izləyicilərimiz, öz fikirlərinizi ekranda gördüyünüz nömrələrimizə yazın və mən ümidvaram ki, artıq yanılmamışam, çünki İlham Xanhüseynoğlunun bu mahnısı həqiqətən də ilin mahnısı olacaq və mən artıq sualımı hazırlamışam. İstərdim ki, öz qonaqlarıma sualımızı elan edim. Sualımız belədir. Azərbaycanımızın gözəl filmləri var və o hansı filmdir ki, demək olar ki, Azərbaycanımızın ən sevilən aktör və aktrisalarının çoxu həmin filmdə iştirak edir. Və onun adını tapan müğənni qonağımız təbii ki, sonra sponsorlarımız tərəfindən 50 manata sahib olacaq, amma onu da sonradan tapmaq lazımdır. Və buyurun, fikirləşin, artıq müzakirələr gedir, dəyərli izləyicilərimiz. Elə bu bayram günündə hamı istəyir ki, qonağım var verilişinin, elə sponsorlarından 50 manatı qazansınlar. İlahə xanım başa düşməyib sualımızı və sualımızı yenidən təkrar edirəm. Hansı Azərbaycan filmidir ki, demək olar, insanlar xalqımız tərəfindən sevilən aktör və aktrisalarımızın çoxu həmin filmdə iştirak edib və demək olar ki, o çox sevdiyimiz bir filmdir, hər kəsin dilində əzbərdir, amma artıq bu 5 nəfərdən birinin heç birinin yadına düşmür. Ümidvaram ki, rəlləyən dəqiqələrdə düşəcək. Mən artıq Zahid Qubadını dəvət etmək istəyirəm. Zahid, gəl, o gözəl ifanla artıq bizləri feyziyab et. Çünki həqiqətən də Zahidin İfalarına söz ola bilməz və mən bir dəfə çəklişlərimdə Zahidə dedim ki, Zahid, sən bu mahnını gəl repertuarına sal. Üstündən heç 3 gün keçmədi, dəyərli izləyicilərimiz, mən Zahidlə əlaqə saxladım və dedi ki, Nancı, mən artıq səs yazma studiyasındayım, sənin dediyim mahnını repertuarıma salıram. Çox gözəl də alınmışdı. Zahid, bir daha xoş gəlmişsən. Çox sağ olun. Mən də Nancıqam, sizi və televizyon tamaşaçılarını salamlayıram. Bayram əhval-ruhiyyəsidir, davam edir bayram, yəqin ki, yenidə hər bir ailədə, evdə bütün xalqımızı, dünya zəvazanları bayram münasibətlə təbrik edir. Çox sağ ol, təşəkkür edirəm dəyərli sözlərin üçün, mən də bütün bu təbriklərə qoşuluram və yəqin ki, mənim sevdiyim bir mahnını ifa edəcək. Bəli, əlbəttə, sənin sevdiyin mahnıdır və tamaşaçılarımız onu çox sevdi. Mənim ifamda çox sevdilər, qəmərim mahnısı ifa edəcək. Bəli, istərdim ki, əvvəl sualımın cavabını səndən soruşum. Artıq tapmışsan sualımızın cavabını. Fikrin hansıdır? Məncə bəyin uğurum məsələyəm. Dəyərli izləyicilərimiz, artıq Zahid sualımızın cavabını tapdı. Bir alqış istəyirəm. Təşəkkür edirəm. Həqiqətən də Azərbaycanımızın dəyərli filmlərindən biri olan bəyin uğurlanmasında demək olar ki, bütün sevdiyimiz aktör və aktrisalar, elə Yaşar Nuri, Mirzə Babayev, Frəngiz xanım Mütəllibova, Arif Quliyev, Lətfə xanım, demək olar ki, hamı orada, Ələsgər, bəli, hamı orada artıq iştirak edib və çox gözəl də bir film alınmışdı və mən Zahidi təbrik edirəm, sonda ümidvaram ki, 50 manatı tapacaqsan. Əsas odur. Buyurun, Rəna mahnısını dinləyək. Qəmərin mahnısı. Salyan şəhərində yerləşən Embavud Madeira mağazalar şəbəkəsində qonaq, yataq, uşaq və mətbəx mebel dəstləri sizin evinizə əsrarəngiz bir gözəllik bəxş edəcək. Evinizin interiyerini Embavud və Madeiranın müasir mebelləri ilə zənginləşdirin. Siz bu gözəl zövqli mebelləri Embavud Madeira mağazalar şəbəkəsinin Salyan filialından nəqd və kredit yolu ilə əldə edə bilərsiniz. Qeyd edək ki, kreditlər mağaza daxilində çox asan şərtlərlə həll olunur, nəqd alış edənlərə isə inanılmaz endirimlər var. Quraşdırılma, çatdırılma pulsuzdur. Ələ, mübariz, sənə heyran olun mən. Sən ara, bura ara, ay mübariz. Səlyanda bu məkana girməlik, getmək. Özü günah. Günah. Bu cür mək, bu cür gözəlliyi, bu cür meybeli, keyfiyyətli. Sağ olsun. Keyfiyyətli bəli. Bunu ərsəyə gətirən sizin qardaşlarımız. Var olsunlar. Ünvan, Salyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr. Embavud və Madeira mağazalar şəbəkəsi. Əlaqə nömrələrimiz 050-3.
320-69-99-055-202-42-81 055-202-12-41 Salyanda Xəlirzə Ulutürk küçəsində 5 mərtəbəli binanın 1-ci mərtəbəsində mühtəşəm gəlinlik salonu açıldı. Fidan VIP salonunda nişan, xınan, toy paltarlarının kirayəsi, böyük və kiçik toy maşınlarının bəzədilməsi, uşaqlar üçün toy paltarlarının kirayəsi sizlərin ixtiyarına verildi. Qeyd edək ki, paltarlar brenddir və sizin zövqünüza uyğun sifarişlə xarici ölkələrdən gətirilməsi həyata keçirilir. Salonda çalışan vizajistlər isə özəl gününüzdə seçilən əl işləri ilə sizləri valeh edəcək. Əgər siz də özəl və xoş günlərinizdə gözəl görünmək istəyirsinizsə, o zaman Salyanda yerləşən Fidan VIP salonundan elə yolunuzu salın. Əlaqə nömrələrimiz 051-740-0006.
təşəkkür edirəm. Doğrudan da ürəklərə doxunur da bu mahnı. Zahidin o qədər qəlbdən içdən bir ifası var ki, mən hər dəfə verilişlərimdə Zahid qonaq olanda doğrudan da feyziyab oluram. Onun bu gözəl ifalarına təşəkkür edirəm. Bir daha o çox gözəl mahnın üçün, seçimin üçün, bir daha da Azərbaycan xalqımızı ürəkdən təbrik edirik bu gözəl bahar günlərində, Novruz günlərində, elə belə gözəl sənətçilərlə bu verilişi sizlərlə paylaşmaq çox gözəldir, dəyərli izləyicilərimiz. Elə mən Təhmiraz müəllimi də istəyirəm, dəvət edim. Təhmiraz müəllim, buyurun, gəlin. Xoş gəlmişsiniz, bayramınız bir daha mübarək olsun. Bütün Leriç elinə öz salamlarımızı göndəririk. Bütün cənubların bayramı mübarək olsun. Bütün Azərbaycan xalqımıza yalnız sülh və əmin-amanlıq, sağlam uzun ömür arzu edirik. Xoş gəlmişsiniz bir daha. Narınç xanım, çox sağ olun. Təkrar yenə bizi dəvət etdiyinizə görə mən sizə minnətdaram. Siz gözəl aparıcısınız, gözəl bir xanımsınız. Eşq olsun sizə deyirəm və bu axşam çağı televiziya qarşısında oturub bizi izləyən bütün tamaşaçıları salamlayıram və deyirəm ki, sizin bu verilişiniz uğurlu olsun. İnanıram ki, bütün dünyada bax, Narınç xanım, mən eşidirəm ki, sizin verilişə də baxmayan bir bəlkə mi ölkə yoxdur. Dünya televiziyasına, bəli, bütün dünyanın hər yerində izləyirlər. Təhmiraz müəllim düz buyurdu. Bütün dünya Azərbaycanlılarını bayram münasibəti ilə təbrik edirik. Və buyurun, o gözəl mahnılarından birini bizim üçün səsləndirin. Elə bütün dünya Azərbaycanlıları da, dünya televiziyasını izləyən hər kəs, bizə qoşulan hər kəs sizin mahnınızı dinləsin. Thank you.
Tamaşaçılarımız, Təhminaz müəllimi çox gözəl bir ifa etdi. Deyir ki, sən olmalıydın. Elə biz demək ki, sən olmalıydın, biz deyək ki, sən oldun. Mən istərdim ki, Dürdanə xanımı da dəvət edin. Gəlsin, o gözəl ifalarından bizim üçün birini səsləndirsin. Amma Dürdanə xanıma mənim bir sualım olacaq. Xoş gəlmişsən, Dürdanə. Çox sağ olun, bir daha təbrik edirəm bayramımızı. Bütün xalqımızın bayramını təbrik edirəm. Çox sağ ol, təşəkkür edirəm və mən də elə öz növbəmdə Dürdanə xanım və bütün ailəsini ürəkdən təbrik edirəm Novruz bayramı münasibəti ilə və deyirəm ki, hər zaman qapınızda şənlik olsun, bayram olsun. Dürdanə, sən yəqin ki, subay vaxtların olub, gənc qız vaxtların olub, üzük falına baxmısan? Yox. Baxmamısan. Bəs ayaqqabı falı? Yox, amma bizlərdə
bəzi bölgələrdə o yoxdur. Qulaq falına çıxırlar, qulaq astı belə deyirlər. Hə, qulaq astı çox bölgələrimizdə var. Nə eşitmisən? Onu sınamışam və doğru da çıxıb. Mən də sınamışam. Dəyərli izləyicilərimiz, mən bir dəfə qulaq astıya getmişəm və mən həmən ilə arzuma çatmışam. Gözəl sözə eşitmişəm, arzuma da çatmışam. Və elə tək ki, bütün qulaq falına gedənlərin arzuları çin olsun inşallah deyirik. Və Dürdanə xanım, buyurun o gözəl ifalarınızdan birini bizim üçün səsləndirin. Salyan şəhərində yerləşən Embavud Madeira mağazalar şəbəkəsində qonaq, yataq, uşaq və mətbəx mebel dəstləri sizin evinizə əsrarəngiz bir gözəllik bəxş edəcək. Evinizin interiyerini Embavud və Madeiranın müasir mebelləri ilə zənginləşdirin. Siz bu gözəl zövqlü mebelləri Embavud Madeira mağazalar şəbəkəsinin Salyan filialından nəqd və kredit yolu ilə əldə edə bilərsiniz. Qeyd edək ki, kreditlər mağaza daxilində çox asan şərtlərlə həll olunur, nəqd alış edənlərə isə inanılmaz endirimlər var. Quraşdırılma, çatdırılma pulsuzdur. Ələ, Mübariz, sənə heyran olum mən. Sən ara, bura ara, ay Mübariz. Nə istəyirsən? Səlyanda bu məkana girməli, getmək. Özü günah. Günah. Bu cür, bu cür gözəlliyi, bu cür meybeli, şafiyyətli. Sağ olsun. Bunu ərsəyə gətirən bizim qardaşlarımız. Var olsunlar. Ünvan, Salyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr. Embavud və Madeira mağazalar şəbəkəsi. Əlaqə nömrələrimiz 050-320-6999, 055-202-4281, 055-202-1241. Salyanda Xəlirzə Ulutürk küçəsində 5 mərtəbəli binanın 1-ci mərtəbəsində möhtəşəm gəlinlik salonu açıldı. Fidan VIP salonunda nişan, xına, toy paltarlarının kirayəsi, böyük və kiçik toy maşınlarının bəzədilməsi, uşaqlar üçün toy paltarlarının kirayəsi sizlərin ixtiyarına verildi. Qeyd edək ki, paltarlar brenddir və sizin zövqünüza uyğun sifarişlə xarici ölkələrdən gətirilməsi həyata keçirilir. Salonda çalışan vizajistlər isə özəl gününüzdə seçilən əl işləri ilə sizləri valeh edəcək. Əgər siz də özəl və xoş günlərinizdə gözəl görünmək istəyirsinizsə, o zaman Salyanda yerləşən Fidan VIP salonundan elə yolunuzu salın. Əlaqə nömrələrimiz 051-740-0006. Gel gel küsüp gitme, deli tek seven benim. Bilmirəm necə
barışar, küsüb yenə barışar. Azincis bu qəlbimi, yenə avləm qarışar. Susma gözün danışar, küsüb yenə barışar. Azincis bu qəlbimi, yenə avləm qarışar. Bilmirəm necə dözüm, yolunda qalıb gözüm. Sənə qurban olaram, arxanca gəlləm özüm. Gəzərəm hər diyarı, aparam mən səni yar. Etmərəm səbr qərar, araram mən səni yar. Gəzərəm hər diyarı, aparam mən səni yar. Süzərəm gizli gizli, araram mən səni yar. Gəzərəm hər diyarı, aparam mən səni yar. Etmərəm səbr qərar, araram mən səni yar. Gəzərəm hər diyarı, aparam mən səni yar. Süzərəm gizli gizli, gəzərəm mən səni yar. İlahi, sən əyləşmə də, sən gəl. Sən yenə də gəl. İlahi, yumurta gətirir döyüşməyə. Görək, bugün kim qalib olacaq? Hansını tutursun? Qırmızı. Sən paltarı. Bəli, mən qırmızı geyinmişəm. Aa, bu, aha, tamam. Mən qırmızı geyinmişəm, sən yaşıl. Mən uşaq vaxtı birisi geyinirdim. Axı, yumurtanın yanından vuranda biraz qırılır axı. Biraz cığalçılıq, çox mən xoşlayıram cığalçılığı. Həmişə də istəmişəm ki, udum, qalib olum. Ona görə yanına belirdim də, yox, yox, sayılmır o, bir dənə yumurta, iki dənə yumurta. Bir də sən necə vurursan onu, bu belə vurmaq lazım. Dirəm, hə, gəl bilmən, dirəm, hə, indi sən onu gəl. Aha, demək, mən artıq hər bir şeyi gözə almalıyam burada. Sən elə ki, aparıcı qazansın. Mən niyə görədim? Dəyərli izləyicilərimiz, diqqətlə baxın. Görək, kim qalib olacaq? Nə düşür qalib? Sonra deyərəm. İndi deyə bilərəm nə düşür qalibə. Hə, mən İlham xan Hüseynoğlunu da qalib gəldim. Bugün İlahə xanıma da qalib gəldim. Amma bu inanın ki, sırf təsadüf oldu. Deməyin ki, aparıcı da özü qalib gəldi. Yox, yox, doğrudan göz qabağında da hər şey. Siz qazandınız. Eyb yox. Eyb yox, mən qazandım. Bələ, mən istəyirəm ki, sən məğlub olmuşkən bir mahnını ifa edəsən. Hansı mahnını ifa edəcəksən? Orada bir gözəl mahnım var mənim, Arzu xanım Abbasova sözləri və musiqisidir. İstərdim ki, onu... Əgər Arzu xanımınsa, gözəl bir mahnı olar. Buyurun, dinləyin. Oh,
Təşəkkür edirəm. Çox gözəl bir mahnı idi. Xeyirli uğurlu olsun İlahə. İlahə, bayaq mən sual verəndə Dürdanəyə sən dedin ki, mən üzük falına baxmışam. Düz çıxmışdı? Düzdü. Neçə yaşında ailə qurdun? Niyə? Nə bilim, doğrudan çox düz çıxdı. 17 yaşımda. 17 yaşında ailə qurdun. Çox gözəl. Amma heç də təəssüflənmirəm. Çox sevinirəm. Deyir ki, birinci tez evlənənlə tez boşanan, bəli, hə, xeyir olur. Mən doğrudan da ki, maşallah olsun, o boyda oğlanlarım var, böylərdən üzr istəyirəm. Valla, mən çox xoşbəxt anayam. Yəni, biraz düzdür, utandım, çəkindim, yəni yaşım az olduğu üçün. Amma ki, keçmişdə doğrudan 13-14 yaşında ailə qurublar. Yəni, Allah ölənlərizə rəhmət etsin, mənim nənəm də... Sən də istədin ki, qədim adət ənənələri davam etdirin. Davam etdirim və davam etdirdim də. Orta məktəbdə artıq bitirmişdin ya... Əlbəttə ki, bitirdim. Həmin idi, demək olar, son zəngi bitdi, artıq ailə qurdum. Ailə qurdum və çox xoşbəxtəm də. Xoşbəxtliyi arzu edirik sənə, hər zaman belə xoşbəxt ol və üzüyün 17 dedikdə vurdu. Dedim, saxla burada. Təşəkkür edirəm, çox gözəl bir açıqlamaydı. Və gəl, sən yenə də gəl İlham. Gəl o gözəl mahnılarından birini bizim üçün ifa et. Sən Novruz bayramında hansı adət ənənələrimizdən istifadə etmirsən? Papaq atdımı və yaxud qulaq astı olur da, bəzən olur ki, bunları da bəylərimiz deyir, tək xanımlarımız deyil. Nəriz xanım, bax, mən də kətdə biləsi var da, kətdə buradan biləsi var, cəmatın hamısının bayramı təbrik eləyirəm. Ümumiyyətlə, Azərbaycanımızın hamının bayramları mübarək olsun. Biz həmişə çərşənbəni gözləyərdik, uşaq vaxtı, tonqal qalayardıq. Tonqal qalayardıq, ondan çox istifadə eləmişəm. Bir də ki, təbii ki, papaq atırdıq qonşulara. O qədər pullar yığırdım, o qədər belə qoz, funduq, şey. Pul, biz tərəfdə pul qoyməndə deyə, nə oldu deyə bu pul qoymədə. Şahmaq dilxor olurduq, hə. Bax, belə adətlərdir. Bir daha bayramımız mübarək olsun. Təşəkkür edirəm və mən istərdim ki, bizim üçün gözəl bir mahnı ifa edəsən, elə mənim üçün də, bütün tamaşaçılarımız üçün də, qonağım var verilişinin, tamaşaçılar üçün, hər bir verilişin öz dəyərli izləyicilər olduğu kimi. Mən ümidvaram ki, qonağım var verilişində öz izləyiciləri var və mən hər kəsin bir daha bayramını təbrik edirəm, buyurun, buyurun, buyurun. Mən, bax, bu efir vasitəsinə, sizin verilişiniz vasitəsinə, mənim çox axsaqqal bir dənə babam var, Səmidxan babam. İstəyirəm onu təbrik eləyəm bayramını. Bana neçə belə bayramlar keçsin. 90 neçə yaşı var? 100-ə yaxın maşallah yaşı var. 92 yaşı var maşallah. Səmidxan babamı təbrik eləyirəm. Ona can sağlığı arzu eləyirəm. Vəl, biz lirikçilər uzun ömürlər diyarındanıq. Bizdə 92 ələ yüngül var, yəni orta yaşlar. Təşəkkür edirəm. Mən elə sənə də sağlam uzun ömür arzu edirəm və sizin babanızı da efir vasitəsilə bayramını təbrik edirəm. Əllərindən öpürəm, uzun ömür yaşasın inşallah deyirəm. Buyur İlham.
İlhama dərin təşəkkürümüzü bildiririk və istərdim ki, yenə də Zahid Qubadlını çağırım. Gəlsin, bizim üçün gözəl ifalarından birini etsin və bütün Zahid sevərlər artıq bilirəm ki, səbirsizlənirlər, deyirlər ki, Narınç, biraz az danışın, elə Zahid də gəlsin, öz ifasını etsin. Elə mən də çalışıram ki, əsasən də çox danışığa yol verməyək, elə sənətçilərimizin mahnılarına, sözlərinə çox yol verək. Zahid, gəl, sən gəl burada bir-iki sual cavab edək, sonra özü bilirəm də Zahid həmçə sualdan qaçır. Amma yenə də suallarımı vermək istəyirəm. Zahid, sən hansı adət ənənələrimizdən istifadə etmirsən? Mən adət ənənələrimizdən hamısına çalışıram. Yəni, əməl edeyim. Bayramlarda, xüsusən həssin maraqla gözlədiyin hansı adətimiz olub? Uşaq vaxtı, gənc vaxtı. Uşaq vaxtımız Batı rayonunda keçibdir. Orada da bütün adət ənənələr yerinə yetirilir. Biz o, təbii ki, uşaqda bütün o uşaqlara xas olan bütün əməlləri yerinə yetirirdik. Thank you.
təşəkkürümü bildirirəm İlahə xanıma rəqsinə görə. Elə hamı, bütün dünya televiziyası izləyənlər və qonşu kanaldan bilirlər ki, İlahə xanımın rəqsindən yoxdur. Zahidin də ki, ifasına söz ola bilməz. Yerləri yerindən oynadır. Artıq hər kəs ekran qarşısında rəqs etdi. Mən buna əminəm və bunu 100% bilirəm. Elə mən istərdim ki, yenə də Təhmiraz müəllim gəlsin. Gəlsin, o gözəl ifalarından bizim üçün birini ifa etsin. Təhmiraz müəllim, bizim üçün ifa etdiyiniz mahnının sözləri kimə aiddir? Onu qeyd etmək istəyirsiniz. Bu bayram günlərində, bu gözəl Novruz günlərində yəqin ki, o insanı yad etmək, onu təbrik eləmək. Mən bir dəfə verilişlərimdə Könül xanım Kərimova və Cabbar Musayev qonaq olanda Cabbar müəllimə söz verdim ki, bundan sonra bütün müğənnilərdən mahnının sözlərinin bəstəsi kimindir onu soruşum. O mənə dedi ki, Narıncı, sən mənə söz ver, de ki, bütün müğənnilərdən bunu soruşacaqsan. Və mən də elə istəyirəm ki, indi ifa etdiyim mahnının sözlərinin bəstəsi kimə aiddir, onu bizim üçün deyəsən və o gözəl mahnına keçid verək. Bu həmən oxuduğu mahnının sözləri Masallıdan olan Fəxrəddin Ziya gözəl şairimiz ona aiddir. Musiqisi isə mənim dostum, qardaşım İsmailə aiddir. İnanmayın neyleyim, arzularım düğüm düğüm.
düşüp derinde, yanlar üstü titreyişi dilimde. Baş verib. Artıq Dürdanə xanımın əhval-ruhiyyəsi düzəlib və yəqin ki, bayram ərəfələrində yaşayırıq. Dürdanə xanım da xeyirli xəbərlər eşidib. Çox bir yeni xəbərimiz var, eksklüziv olaraq. Verilişin sonunda ola bilsin ki, biz onu açıqladıq, ola bilsin ki, açıqlamadıq. Təbii ki, bu Dürdanə xanımın həyatı ilə bağlıdır. Dürdanə xanım, sual. Dürdanə xanım, bizim üçün indi hansı mahnı oxuyacaqsan? Narınç xanım, nə deyim da, bundan sonra mən nə deyim? Sözlərin bitdi, sözün bitdiyi anda artıq. Çünki mən show biznesdə 10 ildir bütün müğənnilərin eksklüziv açıqlamalarını bilirəm və o cümlədən də Dürdanə xanım qaça bilməzdim. Və məncə artıq bugün qaça bilmədin. Hə, ya yox? Düzdür. Bəli. Elə mən istərdim ki, Dürdanə xanımın da ifasını gözəl bir mahnı eşidək.
təşəkkür edirəm Dürdanə xanım. Və yaxınlaşırıq İlahə xanıma. İlahə xanımın bu il düşərli olub. Artıq bahar fəsli düşərli olub. Və o düşərli səbəb nədir? Az sonra deyil, hələ indi. İlahə xanım, eşitmişik sizə evlilik təklifi gəlib. Nə bilim? Eşitmişik. Bilmirəm nə deyim. Siz bilən bilmirəm başqadır. Yəni çox təkliflər gəlir. Amma düzü mən qəbul etmirəm. Yəni inciməsinlər də burdan, yəni təklif edənlər. Mən yəni rədd etmək kimi olmasın. Nə bilim, sadəcə olaraq fikirləşirəm hələ, amma sizin fikrinizi mən bilmirəm. Mənim verilişimdə, demirəm indi veriliş, ola bilsin ki, keçən verilişimiz, bəlkə də elə bu verilişimizdə İlahə xanıma evlilik təklif etmək istəyən var. İnşallah, əgər bu təklifimiz baş tutarsa, həcabımız baş tutarsa, elə qonağım var verilişində, bunu açıqlayacağıq. Və mən deyirəm ki, elə xeyirlisi. Buyur, gəl o mahnılarından birini ifa et. Artıq görürəm, depresiyondasan, şokdasan, şokdan ayıl. Gəl bir mahnı bizim üçün ifa et. Mən istəmirəm ki, sən şoka düşəsən, çünki sən mənim... Əslində, Nəriz xanım, gözlənirdim yəni sizin verilişdə. Sizə də gəlib, sən demək ki, bu məlumat çatır. Bəli, artıq bizə də məlumat gəlib çatır. Birinci məlumatlar ilə mənə gəlib çatır. Siz heç də, maşallah olsun. Bəli, eksklüziv açıqlamalar. Hamısı Narınç Vəliyevanın təqdimatında. Buyur, bizim üçün gözəl bir mahnı ifa et. Artıq ünvanlı olacaq, ünvansız mahnı. Ünvanlı olacaq. Söhbət budur. Bəs salam, ünvanlı. Kişinin qızı deyir ki, bax, bu ünvanlıdır, ünvansızdır. Bəzi müğənnilər kimi hər şeyi, nə bilim, belə deyim də, nə bilim, yox, ünvanlı deyil. Mən ünvanlı heç vaxt oxumuram. Mən ünvanlı mahnı oxumamışam. Bu doğaldır. Subay xanımdır, ünvanlı da oxuya bilər. Bəli, buyurun, dinləyin. Sənin sevdiyin qız gəlir mahnı, yəni mənim üçün yazılıb bu sırada. Aha. O insan özü bilir, yəni sənin sevdiyin qızam, sevgi heç vaxt unudulmur, sevgi heç vaxt yaddan çıxmır. Kim də desə ki, sevgi kimsə kimisə unutdura bilir, o da boş söhbətdir. Elə sənin sevdiyin qızam ki, sənin sevdiyin qızam. Bəli, buyurun, dinləyin. Thank you.
dəyərli operatorumuz Firuzadır. Firuzun da bütün ailəsini, özünü təbrik edirəm bayram münasibətilə. Bir də bu il boyunca bizim əziyyətimizi çəkən fotoqrafımız var. Bəli, gəl. Mən istərdim ki, sən də bayramı təbrik edəm. Bütün ailəni, sənə də həyatında uğurlar arzu edək. Mən də sizin bayramınızı təbrik edirəm. Ümumi Azərbaycanlıların bayramını təbrik edirəm. Çox sağ olun, var olun. Təşəkkür edirəm. Hər zaman bizimlədir və ona da gəncdir. Elə bu bahar fəsli uğurlu, düşərli olsun. Çox sağ ol, Vəli. Təşəkkür edirəm. Salyan şəhərində yerləşən M-Babud Madeira mağazalar şəbəkəsində qonaq, yataq, uşaq və mətbəx mebel dəstləri sizin evinizə əsrarəngiz bir gözəlliyi bəxş edəcək. Evinizin interiyerini M-Babud və Madeiranın müasir mebelləri ilə zənginləşdirin. Siz bu gözəl zövqlü mebelləri M-Babud Madeira mağazalar şəbəkəsinin Salyan filialından nəqd və kredit yolu ilə əldə edə bilərsiniz. Qeyd edək ki, kreditlər mağaza daxilində çox asan şərtlərlə həll olunur, nəqd alış edənlərə isə inanılmaz endirimlər var. Quraşdırılma, çatdırılma pulsuzdur. Hələ mübariz, sənə heyran olum mən. Sən ara, bura ara, ay mübariz. Məsələsən, Səlyanda bu məkana girməlik, getmək. Özü günah. Günah. Çünki bu cür, bu cür gözəlliyi, bu cür meybeli, şafiyyətli. Sağ olsun, bunu ərsəyə gətirən bizim qardaşlarımız. Bəli, var olsunlar. Ünvan, Salyan şəhər, Bakı Astara şosesi 131-ci kilometr, M-Babud və Madeira mağazalar şəbəkəsi. Əlaqə nömrələrimiz 050-320-6999, 055-202-4281, 055-202-1241. Salyanda Xəlilrza Ulutürk küçəsində 5 mərtəbəli binanın 1-ci mərtəbəsində möhtəşəm gəlinlik salonu açıldı. Fidan VIP salonunda nişan, xına, toy paltarlarının kirayəsi, böyük və kiçik toy maşınlarının bəzədilməsi, uşaqlar üçün toy paltarlarının kirayəsi sizlərin ixtiyarına verildi. Qeyd edək ki, paltarlar brenddir və sizin zövqünüzə uyğun sifarişlə xarici ölkələrdən gətirilməsi həyata keçirilir. Salonda çalışan vizajistlər isə özəl gününüzdə seçilən əl işləri ilə sizləri valeh edəcək. Əgər siz də özəl və xoş günlərinizdə gözəl görünmək istəyirsinizsə, o zaman Salyanda yerləşən Fidan VIP salonundan elə yolunuzu salın. Əlaqə nömrələrimiz 051-740-0006. Dəyərli izləyicilərimiz, bildiyiniz kimi artıq verilişimizin əvvəlində bir sualımız olmuşdu ki, Azərbaycanımızın hansı filmidir ki, artıq demək olar ki, bütün məşhur, bütün sevilən aktör və aktrisalarımız, xalq və əməkdar artistlərimiz həmin filmdə yer alıb, rol alıb və bunun cavabını artıq bildiyiniz kimi Zahid tapdı. Zahid, mən buna görə səni təbrik edirəm. İndi gedirik, gəldi manatı axtarmağa. Axtaraq. Axtaraq. Gəl, gəl axtaraq. Səncə bax, 50 manat burada hardadır? Yox, o sayılmır. Xahiş edirəm, hər kəs efirə baxsın. Burada hər hansı bir iştirakçı, əgər yerini bilirsə, desə o cərimə olunacaq 100 manat. Buyur İrahə, gəl, kömür, dosta zəng. Artıq vaxtınız tamam oldu. Verin, verin. Mən bunu mən saxlayaram. Ay, hanım, birinə baxırsınız. Birinə baxırsınız. Artıq oyunu... Dinlədiniz axı, hanım. Yaxşı, mən sizə bir şans da verirəm. Tapın, Zahid müəllim. Bəli, bir dənə yerə baxmalısınız. Hə, sən baxdın, artıq boş çıxdı. Artıq, İlahə xanım, buyurun, əyləşin. Sizin baxdığınız boş çıxdı. Buyurun. Baxın. Yox, birini seçin. Lütfən. Ya Allah. Dəyərli izləyicilərimiz tapa bilmədi, amma mən istərdim ki, onun yerini göstərim. Onu
mən qoymuşam. Gördünüz? Dəyərli izləyicilərimiz, çox təəssüf edirəm ki, sponsorlarımız tərəfindən verilən bax bu hədiyyə 50 manatı Zahid də qazana bilmədi, yerini tapmadı. Hətta biz İlahəyə də onu kömək məqsədilə göndərdik, yenə də iki nəfərə bir 50 manatı tapa bilmədilər. Yenə də şans, mən təşəkkür edirəm bütün dəyərli izləyicilərimizə, dərin təşəkkürümü bildirəm sponsorlarımıza, qonaqlarıma, İlahə xanıma, Təhmiraz bəyə, elə Dürdanə xanıma, dəyərlimiz İlhama, dərin təşəkkürümü bildirirəm, elə vaxtınızı ayırdınız. Bu gözəl bayram günündə, elə mənim qonağım oldunuz, qonağım var verilişində, bütün azərbaycanlılarımızın, Azərbaycanda yaşayan, Azərbaycandan kənarda yaşayan bütün azərbaycanlılarınızı, xalqımın bayramını təbrik edirəm. Uğurlu düşərli olsun, elə sonda Zahidin bir ifası ilə verilişimizi yekunlaşdırırıq. Gecəniz xeyrə qalsın.